Əziz bəylər, dəb daim dəyişir. Lakin bu dəyişən dünyada dəbə uyğunlaşmaq da bir ayrı bacarıqdır. Biz sizi Pissarro-nun 2016-2017 kolleksiyası ilə tanış eləyəcəyik. Çünki dəb burada. Bu sezon Pissarro mağazası öz rəngarəngliyi ilə seçilir və burada pencəklər klassik üslubda, eyni zamanda sport və yarı klassik geyimlər öz əksini tapıb. Buyurun, mağazaya göz gəzdirək. Fərqliliyi, sərfəli qiyməti və yüksək keyfiyyəti ilə dünyaya səs gətirən Pissarro markasının Avparkda yerləşən fabrik satış mağazasında müştərilərə təklif edilən payız-qış kolleksiyası rəngarəng və şux obrazlara yadda qalır. Brendin yeni kolleksiyasına daxil olan kişi geyimləri üslub baxımından da fərqliliyini qoruyur. Keyfiyyətin zövqlü bəylərin seçimi Pissarro-dur. Aha, gözəl. Bugünkü müsahibimiz Cavanşir bəydir. Cavanşir bəy Pissarro mağazasının müdürüdür. Salam Cavanşir bəy. Əleyküm əssalam, xoş gəlmisiniz. Sizləri öz aramızda görmək xoşdur. Mağazamızla buyurun sizi tanış edeyim. Pissarro markasında, Pissarro mağazamızda keyfiyyətinə şübhə edəcək bir mal yoxdur. Əlvizi göstərdiyiniz, əlvizi qoyduğunuz hər bir mal haqqında sizə ətraflı məlumat verə bilərəm və keyfiyyətinə tam zəmanət verə bilərəm. Bəs bizi hansı mallarla tanış edə bilərsiniz? Elə önümüzdə olan ayaqqabıdan başlasaq, bu ayaqqabı individual göy, demək bu vəhşi inək dərisi, zubur deyilən bir inəyin dərisindən hazırlanır. İçi çölü dəridir. Yerlə təması 5 nokta, yəni ayağı yormaz, tərlətməz və uzun müddət ayaqda qaldıqda heç insanlara, yəni bizim müştərilərimizə heç bir narahatçılıq verməz. Gördüyümüz bu üst geyimi Pissarro markasının ən gözəl, ən keyfiyyətli və ən gözəgəlimli, məsələn, üst geyimlərindən biri olaraq sizə təqdim edirəm. Yəni, qara ilə bordo rəngin qarışığı olan bu, məsələn, xamilyon rəngin həm rəng baxımından, rəng çalarları baxımından və həm də isti saxlama baxımından sizə təqdim elədik və müştərilərimizin də buyurub gəlib buna baxmasını arzu edirik. Gördüyünüz kimi Cavanşir bəy bizi buradakı keyfiyyətli mallarla tanış etdi. Keyfiyyətə sizə toxunmaq istəyirsinizsə, Pissarro mağazası xidmətinizdədir.